Ben sabırca sizlerle oynayacağım. Birincisi Hop Hop'dum. Yani ben sizlerin kitabını bilirse ben okuyabilirim. Okunuşumu bilmirəm. Yani səhv eləmişəmsə bağışlayın beni. İkincisi Milyon Star. Üçüncüsü de Sıkta Boy. Hop Hop'dumdan başlayaq. Bu 5 oyunu şey edeceğim. Sonra geçeceğim. Şeydi de çok az sürür. Ben az sürdüm yani dostlar. Yani neyi var çok sürer. Ben oynayabilirim bu oyunu geçenek. Bunu çok eğlenenler mütləq olmalıdır. Bir oyun oynadık hocaya dostlar. 5 oyun oynayıp geleceğim. Opis oyuna geçeceğim. Hashtag 5 dəfə dedim. Hashtag 5 dəfə yani lafın gəlişidir də. Yani sonra yorumlarda yazmayın ki hashtag 5 dəfə, 2 dəfə dedi hashtag 5 dəfə. Evet dostlar. Ya reklamlardan da bir 3 oyun var, 3 dənə də reklam olsa deyək hərəsi bir dənə 1 dəqiqədən 3 dəqiqə olacaq. 3 dəqiqə. Mənim üçün çoxdur da 3 dəqiqə. Çünki bizim internet pisdir. Elə belə youtuberlara zədə baxmayın. Bizim internet pisdir. Ona görə mən özdə pul qazanmaq üçün zədə eləmirəm. Sadəcə sizinlə eylənmək istəyirəm. Yəni bir il şey eləyəcəm, bir il çəkəcəm. Görsəm çünki bağışlar 1000 əzada, 100 əzada qalxıb, 1000 nə dolar, heç çox ola bilməz. 100 əzada qalxıb, yəni çox bağışlarım var. Onu da şey eləyəcəm. Mən abunə zad lazım deyil. Yəni istəyirsiniz onu, xoşunuza bəyənirsinizsə olun, bəyənmirsiniz də olmayın, yəni mənə lazım deyil, abunə zad mənə ancaq baxış lazımdır. Baxışı da necə eləyim, bilmirəm də, yəni adamlar bir deyək ki, baxışda, yəni abunə deyilsinizsə, zad şey gəlmirsə, zil zad. Mən zilsiz eləyə bilmirəm. Xoşladığım youtuberin videosunu izləmək üçün zilə basıram. Ancaq zilə basıram. Sonra şeyini oxuyuram. Xoşuma gəldisə, əgər şeyindən, o yazısından xoşuma gəldisə, baxıram, xoşuma gəldisə, baxıram. Yəni, mənim abunəm heç 3 dənə zaddır. Görəsən, haradan görürlər mənim kanalım var. Necə izləyirlər. Onu bilmirəm dostlar. Yəniniz varsa yaza bilərsiniz. Öz çıxır ki, yəni məsələn Flankasın bir dənə kanalı var. Ona bax, istəyirsənsə bax, istəyirsənsə baxma. Yəni elə deyir YouTube. Bilənləriniz varsa yazın. Bu nə? Ha. İstəyirsən. Ayda planınız varsa yazın, mən maraqlı gəlir. Görsən necə izləyirlər. Dostlar, bu arada mən telefonuma Mortal Kombat yükləmək istəyirdim. X planşetimdə var, onda var. Prosto ikinci kanal açmağa heç həvəsim yoxdur dostlar. Yəni deyim, yalancı çıxmayayım da heç həvəsim yoxdur oradan. İkinci kanal açmaya heç həvəsim yoxdur deyənə burada yükləmək istəyirəm. Yükləndi 99-a qədər gəldi dostlar. Ondan sonra da olmadı. 99-dan sonra nə bir şey yaz, nə bir şeylər yazır, nə bilim, heç də demirdi, nə deyir, internet yoxdur. Elə 99-a gəlir ki, bir də baxıram, görəm ki, yəni ki, də altda qucaşdırın sözü yazılır ki, heç də yoxdur ta. 5 dənə oyun oynamışıq da yəqin ki. Heç saymadım yadımdan.
milyon star aydan olur. Şimdiden şey olsaydı desen yok diye dostlar. Fake oldu. Aa, yoktu. Ha? Yoktu. Videoya bakak bile. Neyse. Ne oldu Ayda? Dostlar. Fake. Milyon stars fake. Belki sabaha da atarım. Yok sabaha da atmayacağım. Çünkü sabah size üzümü göstereceğim. Bir suyum belki. Silmesem kalsa atarım. Milyon stars'ı. Yani isterseniz size yorumlarda yazın. Ben bilmiyorum. Yapıştı telefon. Eşdat olmadı, kırılmadı. Telefon yapıştı. Yani yorumlarda isterseniz yazın. Ki yani silmede koy kalsın sonra videosuna. Yoksa silmeden koymuşlar yanman. Ah ne kadar geçti. Nefesim kesildi. Başka oyun yükləməliyəm deyənə, yəni başqa oyun yükləmək istəyirəm ki, o mənə maraqsız gəlir, mənə maraqsız gələn oyunu da, yəni YouTube-a atmaqdəmirəm də. Nə istəyirsinizsə siz deyin. Problem yoxdur, mən şey eləyərəm. Atacağım o videonu. Bir şey də danışdım. Bunu çox oynayacağım. Yani video 10 dakika olsun ya da ondan çok saat. Həmişə hər videomda 8 dakika, 7 dakika, 6 dakika kadar gidiyorum. Çok dedim 8 dakika oldu. 8 dakika da dedim. Ne kadar ilerleyeyim, ne kadar ilerleyeyim, ne kadar ilerleyeyim. Ama doğrudan da çok yüklenmişti. Bizim internet yani çok geçmiş değil dostlar. Belki bir gün sonra size çatacak. O 10 dəqiqəlik video. Sabah çatar bəlkə. İndi saat biz Rusiyada yürüdük. Ona görə də Rusiyaya gəlməyəcəyik. Gəlməyəcəyik. Oy da. Necə gedə bir ora deyirəm, ucuzuram. Hə, tatilə gəzməyə gəlmişik biz bura. Ona görə yani burada saat bu Azerbaycan'ın saatidir, gördüğünüz saat 18.58 ama Rusya'da yani bu 17.58 demektir. Orada saat 6'dır dostlar. Buranın saati ilə əgər Azerbaycan'da kalırsınızsa yani oranın saati ilə 18.58 yani 7. Haradasa. Ana dostlar. Uf, deyikli bir. Bunu heç vaxt udanmayacağım ya mən. Bu nədir ha? Deyikli bir. Ucuzuram. Deyikli bir ucuzuram. Çox şeydir ya. Sinir eləyən oyundur. Neyi var sinir eləyir mənə? Allah. O neydi o? Yüreğim qopdu. Get, get. Oha. İki tane kuş. Bir tane de sadı. İki tane kuşu neye getirdi? Kuş hele alçaktan uçmuyor. Uçsa da yani biz onu deyende hiç de tonlam aldı. Kuş ölmeldi. Biz niye ölürük ki? Yani çok mantıksız oyundu. Dostlar. Mortal Kombat'tan danıştım da size. Ha danıştım. Yoldaşım var ama benim dostlar. Arkadan gelen sesler için de bağışlayın. Yani remont edirlər. İkinci mertəbə düzeltmişik. Yani remont edirlər deyən ha. Ona göre de pisdir de. Sesler top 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 top. Bütün günü top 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 top. Hele. İndi biraz sakitlik. İndi otururlar, istirahat edirlər. Yoxsa bütün günü dap dap dap. Yavaş danışıram ki, işitməsinlər.
Allah. Ne vurdu? Üstüne çıkmalı değil ha. Ne oldu ki? Çıkaramda bir de oyun yapamıyor bunu. Aslında bir başa düşmedim. Üstüne çıkmayayım onu da. Göreye çıkmasam ne olur? İçinden avtobüsün içinden geçmeyi olur. Ama bu ne diyeyim? Mümkün değil. Tam üstüne olmadı. Üstünden geçmeye çalışacağım. Mantıksız değil doğrudan. Ama o da olmuyor. Oha 11 dakika geçti bu dostlar. Ben 3 tanesinde oynayacağım. Yani 11 dakika. Dostlar onları yeniden bağlayayım. Hıyar kimidir? Yani şimdi. Sağ olun dostlar. Bay bay güle güle. Belki bu videonu bir gün sonra izleyersiniz. Sağ olun.